Prezident tədqiqatçısı olmaq bu ən azından bir məqama aydınlıq gətirir. O da odur ki, bu abituriyent son ən azından son 2 ilini çox intensiv surətdə öz tədrisinin təkmilləşdirilməsi ilə məşğul olub, öz biliklərinin artırılması ilə məşğul olub. Mən Əliyev Ziya Vahidoğlu 2001-ci ildə Sumqayıt Şəhər Texniki Təbiət Elmləri liseyini bitirmişəm və eyni ildə 691 balla Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının İnzibati İdarəetmə Fakültəsinə daxil olmuşam. Heydər Əliyevlə görüşdən mənim üçün iki məqam xüsusi yadda qalmışdı. Birincisi, Heydər Əliyev bizimlə görüşdə qeyd etdi ki, biz təhsilimizi əlaçı bitirsək, yəni hər hansı bir dördümüz olmasa, o bizimlə təkrar görüşəcək. Təsəvvür edə bilməzsiniz ki, bizim üçün, şəxsən mənim üçün bu inanılmaz böyük bir motivasiyaydı. Heydər Əliyevlə görüşdən əlbəttə ki, ikinci mənim yadımda qalan məqam, çox yaxşı hatırlayıram ki, bizə hədiyyələr vermişdilər və bu hədiyyələrin biri kitab idi. Həmin o kitabın içində Heydər Əliyevin şəxsi vizit kartı, yəni biznes kartı var idi. Mən sonradan, illər sonra administrasiyada işləyəndə maraqlanmışdım ki, ümumiyyətlə, Heydər Əliyev öz sağlığında öz vizit kartını, biznes kartını görüşlərdə ənənə olaraq yəqin ki, hər kəsə verir və mənə demişdilər ki, xeyr, Heydər Əliyev əslində biz tələbələrə belə bir məqam var idi və o biznes kartı mən günün bu günə qədər də özümdə bir yerdə saxlayıram. Vahidoğlu 691 bal toplayıb Sumqayıt Şəhəri Texniki və Təbiət Elmləri üzrə liseyin məzunudur. Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının İnzibati İdarəetmə Fakültəsinə daxil olur. Bu prezident təqaüdçüsü təhsil təqaüdçülər üçün birinci deyildi. Bu həmçinin bizim müəllimlər üçün, bizim təhsil işçiləri üçün ilk idi və mən yaxşı xatırlayıram bizim Texniki Təbiət Elmləri liseyinin direktoru Minarə xanımı necə kövrələrək mənə sarıldığını. Mən çox yaxşı xatırlayıram Seyfəddin Gəndilov o vaxtı akademiya quruculuq prosesində idi və mən akademiyanın birinci prezident təqaüdçüsü idim. Seyfəddin Gəndilov da həmin o görüşdə idi. Mən müəllimlərin sevincini xatırlayıram. Mən öz müəllimlərimin, hansı kimlər ki mənə dərs demişdilər, Mübariz Namazov, Mübariz Həsənəliyev, Xalidə xanım, Züleyxa xanım, ümumiyyətlə mənim müəllimlərimin sevincini xatırlayıram. Əlbəttə ki, ən böyük sevinc valideynlərimizin sevinci idi. İstənilən əziyyət əvvəl-axır öz bəhrəsini verir. Əlbəttə, prezident təqaüdçüsü olmaq bu ən azından bir məqama aydınlıq gətirir. O da odur ki, bu abituriyent son, ən azından son 2 ilini çox intensiv surətdə öz tədrisinin təkmilləşdirilməsi ilə məşğul olub, öz biliklərinin artırılması ilə məşğul olub. 2005-ci ildə Dövlət İdarəçiliyi Akademiyasını bitirdikdən sonra təhsilimi Türkiyədə Dövlət İdarəetmə İnstitutunda Dövlət və Bələdiyyə İdarəetməsi ixtisası üzrə magistr səviyyəsində davam etdirdim təhsilimi və Türkiyədə magistraturanı bitirdikdən sonra geri dönüb Azərbaycanda Dövlət İdarəçiliyi Akademiyasında ikinci magistratura təhsilimi 2007-ci ildə bitirdim. Təhsillə paralel olaraq işgüzar fəaliyyətlə də məşğul idim. 2007-ci ildə Föss İnsans İnformasiya Agentliyini təsis etdik. İnformasiya Agentliyindən sonra hərbi xidmətə yollandım və hərbi xidmətdən geri döndükdən sonra Prezident Administrasiyasında fəaliyyətimi mütəxəssis vəzifəsində davam etdirdim.
Prezident administrasiyasında 3 ildən artıq bir müddətdə fəaliyyət göstərdim və 2010-cu ildə Erasmus Rotterdam Universitetindən iş təklifi aldım və növbəti 8 ili Erasmus Rotterdam Universitetində həm doktorantura pilləsində təhsilimi bitirdim, həm də elmi pedagoji fəaliyyətlə məşğul oldum. ...2019-cu ildə Erasmus Rotterdam Universitetində elmi pedagoji fəaliyyətimi bitirdim və fəaliyyətimi işgüzar sahədə davam etdirməyə qərar verdim. Və hal-hazırda həm Hollandiyada, yəni Niderland Krallığında, həm İspaniyada korporativ idarə etmə sahəsində çalışıram. İspaniyanın ən böyük, əslində regionun ən böyük boru inşa şirkətində müşahidə şurasının sədriyəm. O cümlədən Niderland Krallığında kimyəvi tankerlərin idarə etməsi ilə məşğul olan yerli Holland şirkətində idarə heyətinin üzvüyəm. Mənim abituriyentlərə harada təhsil almağından asılı olmayaraq bir məsləhətim olardı, o da dünya görüşü ilə bağlı. Çalışın, çox səyahət edin. Başa düşürəm, təhsil müddətində öz qazancınız bəlkə də kifayət etməyə bilər tələbə olaraq səyahət etməyinizə. Amma bunu bir prioritet olaraq həyatınızda görün. Səyahət insanın dünya görüşünü çox artırır. Səyahət insanı zənginləşdirir və onu bir tərəfdən sizin əldə elədikləriniz biliklər, o birisi tərəfdən o biliklərin təcrübə ilə, yəni dünya görüşü ilə möhkəmlənməsi sizi bir hər tərəfli şəxsiyyət olaraq inkişafınıza dəstək olacaq.